Hörmətli tele internet dinləyiciləri və tamaşaçıları, sizinlə yeni mövzumda görüşümüzə məmnunluğumuzu bildiririk. Sizinlə bugünkü mövzumuz Gürcüstanda yaşayan azərbaycanlıların milli mədəniyyəti, milli dəyərlərin qorunub saxlanması və yaranmış problemlər haqqındadır. Hörmətli tamaşaçılar, məlumdur ki, vətənimiz Gürcüstan 25 ildən artıqdır ki, özünü hüquqi, demokratik inkişafı yolundadır. Beynəlxalq ekspertlər, siyasətçilər Gürcüstan dövlətinin suveren, hüquqi, demokratik inkişafını daimi diqqətdə saxlayır. Vətənimiz Gürcüstan dövləti çox millətli dövlətdir və ölkədə yaşayan milli azlıqlarla bağlı bir sıra beynəlxalq hüquqi qanunların icraçısıdır. Bu qanunlar dairəsində böyük gürcü milləti ilə yanaşı, digər etnik millətlərin milli mədəniyyəti, milli dəyərlərin qorunub saxlanması daimi gündəmdədir. Milli etnik azlıqlarla bağlı söylədiklərimiz hüquqlar bir sıra deklarasiya, konvensiyalarda öz əksini tapmış və Gürcüstan dövlət tərəfindən qəbul edilmişdir. Yuxarıda söylədiklərimizə baxmayaraq, dünya ictimaiyyətinin siyasi aləmində tanınmış Azərbaycan xalqının tarixi nümayəndəsi kimi özünə məxsus cilgisi olan və tarixdə böyük siyasi xadim kimi yadda qalan və xatırlanan Nəriman Nərmanovun Tbilisi şəhərinin Mirzə Şəfi küçəsində olan ev muzeyi haqqındadır. Və bu ev muzey bərpası problemə çevrilib. Tamaşaçılara və dinləyicilərə xatırladaq ki, rəsmi olaraq Nəriman Nərmanov ev muzeyinin Tbilisi şəhərinin Mirzə Şəfi 46 küçəsində ümumi ərazisi 207 kvadrat metrdir. Və bu ərazi 17 avqust 2007-ci ildə dövlət ədiliyyə qeydiyyatında rəsmiləşdirilmişdir. Tbilisi Şəhər Bələdiyyəsinin rəsmi razılığı əsasında Apollo şirkəti rəhbəri Şota Evgenizidir və ilə Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Naziri Cənab Əbülfəz Qarayev, həmsinin Gürcüstan Milli Dəyərlərinin Qorunub Saxlanması və İdman Nazirliyi birlikdə 27 dekabr 2008-ci ildə bütün hüquqi normativlər əsasında ev muzeyin bərpası üçün müqavilə imzalayıblar. Nəriman Nərmanovun ev muzeyinin bərpası üçün tərəfdarlar arasında imzalanan müqavilədə sifarişçi və icraçının öhdəlikləri tam öz əksini tapmışdır. Buna baxmayaraq, 2008-ci ildən hal-hazıra kimi Nəriman Nərmanovun ev muzeyinin bərpası ilə bağlı heç bir addım atılmamışdır. Yaranmış vəziyyətlə əlaqədar olaraq, Gürcüstanda rəsmi hüquqi statusa malik və ictimaiyyətlə işgüzar ünsiyyətdə olan bir qrup QHT-lər, Milli Azlıqların Hüquqlarının Müdafiəsi Monitor Qrupu 20 fevral 2015-ci ildə bir sıra aidiyyəti olan qurumlara, rəsmi idarələrə müraciət etmişdir. Müraciətə cavab olaraq Nəriman Nərmanovun ev muzeyinin əsaslı bərpası və təmiri üçün müqavilə imzalayan icraçı Apollo şirkətinin direktoru Christopher Palmer 21 sentyabr 2015-ci il tarixli rəsmi məktubunda Milli Azlıqların Hüquqlarının Müdafiəsi Monitor Qrupuna göndərdiyi cavab məktubunda bildirilir. Məktubun məzmununu olduğu kimi sizə təqdim edirik. Сообщаем, что недвижимость, расположенная на улице Мирза Шафи 46 в городе Тбилиси, закупила Аполло на основании договора купли-продажи от 6 декабря 2013 года у бывшего владельца Министерства культуры и туризма Азербайджана. Тем самым Аполло, заплатив определенную компенсацию по договору, она посчитала все обязательства выполнением, безусловно, полностью и необратимо, статья 2.3 договора. Следовательно, Аполло не принимает участие в процессе строительства музея Нарман Нарманова. В связи с данным вопросом прошу обратиться к Министерству культуры и туризма Азербайджана, который сможет дать исчерпывающую информацию о данном вопросе. Hörmətli dinləyicilər, Ələvə şərhə ehtiyac yoxdur. Bu da bizlərin Nəriman Nərmanovun əziz xatirəsinə, anadan olmasının 135 illiyinə və dünyasının dəyişməsinin 90 illiyinə hədiyyəmiz. Hörmətli tamaşaçılar, Milli Azlıqların Hüquqlarının Müdafiəsi Monitor Qrupu tərəfindən Nəriman Nərmanovun ev muzeyinin
bərpası ilə bağlı yaranan qeyri-anormal problemin axtarışı davam etdiriləcək və siz tamaşaçıları zaman-zaman məlumatlandırılacaq.